bir insandır. Məsələ, bugünkü qonağımız da bu hissdən məhrum olan, sənətini sevən, öz həyatını sənətinə qurban verən, fəda edən, bu sənət üçün yaşayan Azərbaycanın xalq artisti, gözəl sənətkarımız, gözəl ana, gözəl qadın Flora xanım Kərimovadır. Azərbaycanın xalq artisti Flora xanım Kərimova. O 1941-ci ildə Bakıda doğulub. Həm həkim, həm gözəl sənətkar olan Flora xanım həyatını məhz musiqiyə bağlayıb. O, klassik art estrada janrının ustad sənətkarıdır və Azərbaycanda bu janrın banisidir. Əvəzsiz sənətkar Rəşid Behbudov Flora xanım haqqında demişdi: Flora Kərimovanın hər bir ifası bir aktordan ibarət teatrdır. Azərbaycan sənətkarlarından ilk dəfə olaraq Flora xanım 1993-94-cü illərdə Türkiyədə geniş konsert proqramları ilə çıxış edərək Türkiyənin ən prestijli musiqi proqramlarının qonağı olmuşdur. O, onlarla filmlərdə ifa etdiyi mahnılarla yaddaşlara yazılmışdır. Böyük dayaq, alma olmaya bənzər, evləri göndələn yar və daha neçə filmlər. Qanun naminə, həyat bizi sınayır, yollar görüşəndə bədii filmlərində isə qəhrəmanlarının həyatını olduğu kimi canlandırmağı bacarmışdı. Səsinin cazibəsi ilə hər kəsin doğma, əzizinə çevrilən sənətkarın öz həyatı isə heç də oxuduğu mahnılarındakı kimi gözəl keçmirdi. Flora xanım, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Gözüm, önce biraz korreksiya eləsəm olar. Gözəl ananın yeri var, önce gözəl qadın deməyin. Flora xanım, ona görə sizi hər kəs çox sevir. Hər çox şadıq biz burada sizi görməyimizə. Çox sağ olun. Çünki mən birinci dəfədir buradayam. Çox xoş gəlmişsiniz. Və sizinlə üzbəyüz birinci dəfədir. Önce görmüşəm verilişlərinizi. Mənə yəni baş kompliment deyil. Sizin ağıl tərziniz, fikrinizi ifadə eləmək çox xoşuma gəlir. Çox təşəkkür edirəm. Flora xanım, mən sizə mantiq və filosofi var. Çünki insan yaxşı cəhətlərin bilməlidir. O bilməlidir ki, o kimdir və o cəhətləri özündə təsdiq eləmək üçün qıraqdan baxan əgər paxıl deyirsə, əgər insanın gözəlliyinə salam deyirsə, onu mütləq dilə gətirmək lazım. Amma Flora xanım, tamaşaçılarımız, sizi sevənlər bilir ki, bax, siz özünüz o hisslərdən uzaq olan bir insansınız. Siz özünüzdə olan müsbət cəhətləri istəmirsiniz, onu sizə desinlər. Tərifi sevmirsiniz. Bilirsiniz, sevmirəm, yox. Tərifə məndən inciməsinlər. Qızım, inanmıram. İnanmıram. O qədər yalan təriflər öz üzümlə, üzümə yox. Nəyəsə xatirinə olan təriflər. Yalan təriflərin kiminsə ünvanına şahidi olmuşam və çox samballı insanların dilindən şahidi olmuşam ki, özümə qadağə eləmişdim onda. Təəccüblənirdim. Sonra həyat bunu təsdiq elədi deyə tərifi həyatımdan sildim, pozdum. Mənə nə lazımdır? Ümumiyyətlə qadına obyektivlik lazımdır. Öz münasibət. Mən indi o övladlarıma, oğlum, qızım indi qurban olum onlara, xaricdədilər, qızım indi gəlib məni yoluxmağa, iki nəvəmə. Mənə, onlar mənim sözümü niyə inanırlar? Çünki bilirlər ki, onlara qarşı mən obyektivəm. Yəni, mənim dəlicəsinə ana münasibətim onlara gözümü pərdələmir və nöqsanların görürəm. Flora xanım, əslində mən verilişinin məqsədi qəhrəmanımızı nə qədər tanısalar da bu verilişdə tamaşaçıları daha da yaxından tanıtmaqdır və sizin uşaqlığınızdan başlayaq. Bir neçə dəfə verilişlərdə demişsiniz ki, anamı çox sevmişəm, anama çox bağlı olmuşam. Amma bizim üçün çox maraqlıdır, ana sevgisi sizin özünüzdə ana olduqdan sonra yarandı, yoxsa uşaqlıqdan siz bu sevginin nə olduğunu artıq bilirdiniz? Təbii ki, bilirdim. Bir ailə ki, bir anadan, bir baladan ibarətdir. Bir ailənin ki, evdə başçısı qadındır və zəhmətinə qatılan qadındır. Çörək pulu dalıca düşən qadındır. O ailədə mütləq əgər ana eqoist deyilsə, bağlılıq mütləq olmalıdır. Mütləq olmalıdır. Və o bağlılıq bizdə var idi. Təbii ki, anamın sərt üzü də olurdu. Təbii ki, nəyəsə məndən tələb eləmək vaxtlar da olurdu. Tərbiyəmə
korreksiya eləyən vaxtlar da olurdu. Ancaq düşündüyü kimi o nöqsanları gördüyü kimi o devrin, yəni analıq devrin və ondan başqa uşaqlıq devrin nöqtəyə nəzəri ilə baxırdı mənə. Bizim aramızda ancaq məhəbbət var idi. Qalan söhbətlər də mənə ilə gəlir. Ümumi bir şey, bir də mərdlik. İndi biraz yaxşı olmasın, azdan çoxdan millətim, xalqım məni tanıyır. O anamın xəsiyyətindəydim. Heç vaxt insanın arxasını yerə vurmazdım. Hətta düşmanımla da mənim hansısa bir mübahisəm olanda mən çalışırdım onun evdə olan evladını düşünüb ona ağır söz deməyəm. Onun bəlkə də bizim münasibətlərimizin şahidi olan anasının yanında pərt eləməyəm. Həmişə elə bir o ona vurduğum qamçının ağrısını özümdə hiss eləyirdim. Kinli insan deyilsiniz. Qətiyyən kinli insan deyilsiniz. Kinliyəm çox. Kinlisiniz. Oy. Mən qızım, mənə yox deyəndən heç vaxt inciməmişəm. Hə deyənə inanmamışam. Yəni həyatımı bu anlayışın üstündə uşaqlıqdan qədər, uşaqlığım da həmişə mənə üşüdüb, çünki çox ağır keçib, müharibə dövrlərində keçib, pulsuz, çörəsizlik, bir ananın öhdəsində olmaq, yaşca böyüdükcə kiminsə yalançı... Atanızı cavan itirmişsiniz? Yox, itirməmişəm. Atam əvvəl müharibədə olub, sonra da ayrı bir ailə qurdu. Atasız böyüməmişəm, ata qayğısı görmüşəm. Ancaq boynu bükük böyümüşəm. Çünki çevrəmdə atalı, analı, evlad ki gedir, bir əlində ata, bir əlində ana. Ona hər zaman həsrət qalmışam. Ona həsrət qalmışam ben. Orxan, bacı qardaşlarınız var? Atadan. Bacım var, qardaşlarım. Ata, ana tərəfimdən mən sonuncuyam, son beşiyəm. Ata, bacı qardaşlarımla mən böyüyəm. Ortada olmuşam. Münasibət var. Və ana tərəfimi mən tali çox gördü. Yavaş-yavaş həyatlarım cənnətli olsunlar. Ata tərəfimdə bacım qardaşım var, Allah onlara qıymasın. Onların da dalıcadan nəsilləri var. Münasibət onlarla var mı? Münasibətimiz yaxşıdır. Yaxşıdır, yox. Aramızda heç vaxt o ayrılmış bir balta mı, pərdə mi, xəncər mi olmuyor. Orxan, heç qısqanmısınız ki, mənim atam başqa bir uşaqların yanındadır, mənim yanımda niyə deyil? Yox, qısqançlıq ümumiyyətlə mənə yaddı. Ancaq yəni, həsət çəkmişəm. Aha. Bir şey də var. Düşünəndə ki, əgər ayrı cürə olsaydı, onlar atasız qalardı, onlara canım yanırdı. Və o özünüzü düşünməlisiniz. Çox maraqlıdır. O egoistlik məndə yox idi. Bəlkə ona görə ki, atam məni çox sevirdi, çox istəyirdi, əzizləyirdi. Hətta bir dövr var idi ki, o dissertasiya ilə məşğul olanda, Azərbaycandan uzaqlarda olanda mənə məktub yazırdı. Uşaqlardan heç biri məktub almırdı məndən başqa. Bilirsiniz, ümidlə yaşadırdı məni. Atam desəm ki, saatlarla burada olandı, oturdurdu məni qucağında, gözgünün qabağında. Mənə dedi, bax, Flor, mən də atamı neyiniyəm. İndi sonra böyüdüm, qadınlaşdım, korreksiyalar oldu təbii ki, daha adam üzünə çıxmaq həvəsi də oldum, qadın olmaq istədim. Hansısa bir yapışıqlı qız olmaq istədim. Nələrəsə əl attım, nələrəsə bəllidir, nələrə attım. Hər qız kimi. Ancaq onda atama çox oxşuyurdum. O şəkillər də var o dövrün. Şəhət də qaşıma dəyməmiş vaxtımda, burnuma dəyməmiş vaxtımda. Atam oturdurdu, güzgün qabaq, Flor,
ata qurban, bax bu sənin qaşların, bu görürsən papanın qaşları, bax görürsən bu sənin burnun, bax görürsən papanın burnu, bu sənin üzün, papanın üzü, əllərimi uzadırdı, ayaqlarım çox ona, barmaqlarım çox ona oxşuyub, qızım deyindi barmaqları, ayaq barmaqları, əl barmaqları mənə oxşuyub. Bax bu, hamısın güzgüdə göstərirdi ki, ayaman birdən mənim ürəyimdə hansısa bir ləkə qalar. Yəni demək istəyirdi ki, qızım, sən mənimsən, sənin mənimki atan var. Bir şey də yadımdadır, o qədər atasız həsrətdə idim ki, artıq Flori Kərimova idim, məni küçədə tanıyırdılar. İndiyə qədər o xəsiyyətimə, o qəribəliyimə təəccüb eləyirəm və təəccüb eləyə-eləyə də hansısa bir evladı başa düşürəm. Bəlkə də bu ağrılar qoymadı mən insanlığımdan çıxım. 16-17 yaşında artıq belə bilirsiniz, yaman səslənən bir vaxtım idi, böyük səs. Sonra danışıram, deyirəm, bağışlasın dinləyicilər məni, dişlər belə mirvari kimi deyirlər ki, yəni plaxaya olayıb ki, bu hansısa bir şeylərlə ya da qalan bir çizgilərimlə həmi tanıyırlar, həmi artıq yaxınlaşmaq istəyirlər, hansısa bir kompliment demək istəyirlər. Atamın yanında olanda xüsusən öyünmürdüm. Ancaq çalışırdım o saat deyəm, papa, papa, yəni... Məni qoru. Yox, yox. İşitsinlər ki, mən atamla gedirəm, mənim atam var. Siz adama çox təsir edir. Ona görə haradasa uşaq evlərində uşaq görəndə ya bütöv bir ailə görməyəndə ya da fədakar bir ana görəndə ki, evladının qoynuna açar, asır ki, mənsiz gəlib qapını aç, bax bu xörəyində qızdırarsan, bu nəyindir, dəstəri elə ki, mama yorulur, gəlsin elə yoxlasın, ya da yuxu tuta-tuta aparır, səliqələşdirir, səhəri tumarlayır ki, mama qurban gəl. O belə evlatlar görəndə, kəsik, kəsir evlatlar görəndə ürəyim ağrıyır, o anlarım yadıma düşür. Flora xanım, 39 yaşında ana oldunuz. 39 siz... yaşında ana oldum. Bir dəfə məni düz başa düşmədilər. 39 yaşında artıq mən çox zəngin bir qadın idim. Ancaq qəzetdə yazdılar ki, mən qorxurdum. Uşaq dünyaya gətirməyə? Yox, qorxurdum, istəmirdim. Ancaq yəni ki, mən onları dolandıra bilmərəm, yox. O yalan sözüydü, çünki artıq mənim oğlum var idi və gözəldi dolandırırdım, ailəm var idi, həyat yoldaşım zəngin idi, bütün mənim ondan qabaq, bilirsiniz ki, mənim ailəm olub, ondan qabaq da artıq bu doluluğa, yəni doyumluğa. Xanım, üzrəsən, neçə dəfə ailə qurmuşsunuz? Üç dəfə qurmuşam. Üç dəfə ailə həyatı qurmuşsunuz. Bu doyumluğa, bu doluluğa mənim imkanım var idi. Mənim onsuz da geç vaxtı gözüm onun bunun masasında olmuyor. Ancaq üç dəfənin birində qızım saxta nigah olub da, indi deyirəm, üç qeydiyyatım olub. Və anamı itirməmişdən qaba istəmirdim ana olam. Çox qəribədir, nəyə görə? Məsuliyyətdən qorxurdum qızım, dolanmışlıqdan yox. Çünki qızımdan qabaq oğlum var idi, onsuz da pis yaxşı dolanırdıq. Mən evlad qarşısında məsuliyyətdən qorxurdum. O his qorxudurdu ki, bəlkə siz də atasız övlad böyüdərsiniz. Yox, yox, yox. Qızımın çox gözəl sözü var. Mən atasız böyütdüm evladımı. Çünki qızımın 7 yaşı var idi mənim həyatı yolda. Atamın, qızımın atası rəhmətə gedəndə onsuz atasız böyütdüm. Ancaq bazım var idi. Gücünüz var idi. Övladınıza verəcək mənəvi gücünüz var idi. Və
maddi gücüm də var idi. Maddi gücünə yanaşıldı var. Orxan, bir dəfə dediniz ki, həyat yoldaşımı itirəndən sonra yetimlədim. Şəxsi mənada yetimlədim, deyim sizə niyə. Çünki itirəndən bir neçə ay sonra evimizə elçi gəldi. Bax, onda doğrudan da çox... Mən dedim, siz qorxursunuz, gecikərsiniz. Özümə dedi, bəli. Təbii ki, mən kobud cavab vermədim. Ancaq inanırsınız mı? Qızım atasını itirəndə gözüm qapıda idi ki, ola bilməz o bizsiz orada dözsün. İndi qapını döyüb girəcək içəri. Mən özüm həkiməm, təbii belə şey ola bilməz. Ruha inanmıram, cənnətə inanmıram, cəhənnəmə inanmıram. Hər şeyi burada görüb götürmüş bir insanam. Bu dünyada götürmüş bir insanam. Qismət yazıbsa, artıq yazanda qisməti insanı cənnətlik ya cəhənnəmlik yazıb. Də burada baş işlətmək lazım deyil. Orxan, çox sevirdiniz həyat yoldaşınızı. Mən sevməmişəm. Mən bağlanmışam. Mən mərd döyüşçü olmuşam. Mən onların yanında əskər olmuşam. Onlar çox mənə görə əziyyət çəkiblər. Mənə qovuşmaq üçün əziyyət çəkiblər. Bax, indi deyirəm, əgər cənnət cəhənnəm varsa Allah görür. Və yalan danışıramsa, doğrudan da əgər inanmaq olarsa, o özü bu yalanıma görə məndən soruşacaq. Mən barmağıma vurmadım ki, kimsə yanımda qalsın. O xəsiyyət məndə yoxdur. Hətta həyat yoldaşım dedi, əgər mənim yoldaşım sənin xəsiyyətini bilsəydi, cadulara qaçmazdı. Çox, çox, çox münasibətlərdə mən çox tələbkar olmuşam və istəməmişəm və qaçmışam. Mənə zoran ev xanımı elədilər. Mən Allah eləməsin, millətim elə başa düşməsin ki, onsuz da bilir, tanıyır, hamımızı bilir. O bardaqda gölünə elə deyirlər. Birinci dəfə də bu sözü dilimə gətirəm. Bələddir, bilir mən hansı xəsiyyətə uyğunam. Mən küçə həyatı sevməmişəm və bəlkə də ona görə avrımı saxlamışam. Ancaq xəsiyyət buydu. İstəməmişəm evdə adam. Durum düşünüm ki, ay, yox, o qadın ağlaya-ağlaya qalacaq. O da olmuyor. O da olmuyor. Biraz uşaqlara ürəyim yanıb ki, özüm axı atasız. Danışmışsınız seçənin o qadınla? Görüşmüsünüz? Yox. Yox. Danışsaydım nə deyirdim? Heç özləri də mənə yaxın durmuyor. Bax, danışsaydı, onun gözünün qabağında mən suçluyam. Onun gözünün qabağında mən cinəm. Mən pis insanam, pis qadınam. Mən ailə yıxıram, mən ev yıxıram, mən qadını bədbaxt qoyuram. Ancaq onun gözündə biriydi. Bu qadın düşünmədi ki, mən nə inəmişəm ki, mənlə yoldaşım qaçdı. Mən nə inədim ki, bu insan bu qadına bağlandı. Mənimlə öz arasında o fərqi araşdırmadı. Niyə mənə bağlandı? Niyə hər şeydən vaz keçdi? Niyə evlatlarına gözü yumdu? Deməli, taqsır bir elə məndə yox, bəlkə də səndədir. Çünki heç bir kişi rahat yuvasını qoyub getməz. Heç bir qadın, hətta mənə hərdən vamp deyirlər, hərdən deyirlər ki, çox şey deyirlər də, çox şey mənim adımla, xəsiyyətimlə bağlayırlar. Ya da hansısa bir Allah eləməsə. Bəzən çox çamur atırlar sizə. Qaycan? Çox çamur atırlar sizə bəzən, çox ləkə atırlar sizə. Çamur atırlar və onları mən başa düşürəm qızım. Necə qoruyursunuz? Qızım, qoruya bilmirəm, çamurdan qoruya bilmirəm və çamura cavab verməyə də bilmirəm. Bircə qadınlar gələcəkdə artıq düşünsünlər ki, mənimlə o yedən evin qadınının arasında fərqi düşünsünlər, fərqi bilsinlər
və onda artıq o qadına ya çamur yaxsınlar, ya da bir də ki, səbirli olsunlar. O gedən yol qaytara da bilər, əgər sən qadınlığı qorursan. Ya Rəb, bəlayı eşq ilə qıl aşına məni. Birdən bəlayı eşqdən etmə cüda məni. Az eyləmə ina. Sonra. Oh, bilmirəm, yadımdan çıxıb. Sən heç nəyi yadımdan çıxartmamalısan, Züleyxa. Xorxan, bir dəfə demişsiniz ki, həyatım əzablar içindədir. Demərəm ki, tatalı əzablar içində olub. Və bütöv qaradan ibarətdir həyatım. Öncə itkilərim mənim mələdir məni. Mələdir məni. Çox şeydir. Və onda insanın dadına nə şöhrət düşür, nə el sevgisi düşür, nə heç bir şey. O anlarda qadın evlatların ancaq mənəvi cəhətcə düşünməməlidir. Maddi cəhətcə düşünməməlidir. Mənəvi cəhətcə qadın evlatların itirə bilər. Hərdən deyirlər ki, mən evlat böyütdüm ki, mən öləndə mənə su versin. Yəni bu məcazi... Bəli, bəli. Ancaq ona görə yoxdur. Mən evlat böyündüm ki, mən qocalanda mənə yer dursun. Bunun içində hər şey var. Ya, mənim qocalığımdan usanmasın. Mənim kasıplığımdan bəlkə də o dördə usanmasın. Mənim qocalıq gətirən eybəcərliyim, nəni mən bilmirəm. Mən 4 mikroinsult keçirtmişəm. Allah məni hələ belə saxlayıb. Görən deyir, kablukda gəzirsiniz, görən soruşur, dırnaqlarınız özünüzündür. Deyirəm, bağışlasınlar məni bu prozaya görəncə, dişləriniz özünüzündür. Bax, belə soruşurlar. Qocalıq adamı haldan salır. İndi Allah... Yaradanım məni belə yaratdı, belə görmək istədi, belə də saxlayır. Xoruxam, siz elə bir sənətkarsınız ki, onsuz biz ona gələcəkdik. Sizin səsiniz, mahnılarınız, elə simanız insanlara yalnız xoşbəxtlik verir. Baxmayaraq kədərli mahnılarınızı dinləyirlər, yenə də hardasa insanları üzmür, sevindirir, sevdirmək istəyir. Mən deyərdim ki, qızım, ümidini kəsmir həyatdan. Elə mahnım var. Bax, həyata daha çox bağlayır insanı. Heyf mahnım var da, heyf o gözlərə, o qaşlara. Çox lirik mahnılardır, təbii ki. Ancaq insanın həyatdan, özündən ümidini kəsmir. Düşünürəm ki, qadınlar, hətta mənim mahnılarıma yaşadığım qızlar, mənim kişilərin ağladığını görmüşəm. Mənim bacım, yoldaşı Vaqif, bu mahnı səslənəndə ağlayırdı. Yəni, təkcə onu ağlayan görməmişəm. Elə mahnılar var ki, kişiləri də kövrəldi. Bax, siz deyirsiniz ki, tənhalıq, qızınızdan nigaransız. Təbii bir anan kimi nigaranım, təbii mənsizliyindən nigaranım. Ancaq qızımdan soruşan da hərdən, deyir ana, o qədər sən özünü sevginlə, mənanla bağladın ki, mən atalısızdımı hiss etmədim. Və bir şey çox qurban olmaq olan, bu doğrudan da hədiyədir. Bir şey, qızım heç vaxt heç mə başa yemədi. Bir dəfə imtihan verəndə, çox mühüm imtihan idi. Hamı tələbələr oturmuşdular institutda. Bir müəllim, o birisi müəllimə qulağına mənim haqqımda bir çamur deyir sizə. Çamur dedi. Hökumət imtihan, dövlət imtihanı. Qızım bunu eşitdi, qoydu, qələmini durdu, çıxdı. Ondan sonra inandırım sizi. Neçə dəfə zəng elədilər, qızım dedi, diplomu itirərəm, mən ora getmirəm. Allah
bundan da, bu situasiyadan da məni çıxartdı. Ancaq onun o xəsiyyətini, yəni baş əyməmək xəsiyyətini yenə də əlimi uzatdım. Yaradan çox sağ olun. Flora xanım, gənclərə çox dəstək olursunuz, çox duyetləriniz var. Əlinizin duzu var ümumiyyətlə. Yox, yox kızım, yox, heç yox. Yoxdur. Yox, biraz dirçələndən sonra siz başlayırlar da özüm, özüm olmuşam. Yox, incimirəm də. Onlar siz öz təbiətlərin ortalığa qoyurlar. Heç incimirəm də. Da indi durub deməyəcəm ki, hərdən acı başlarına vururlar. Çox yığılanda boğaza. Çox görəndə ki, döşlərinə döyürlər, çox görəndə ki, üstümə yerimək istəyirlər. Onda deyirəm ki, sənə çörəyə mən vermişəm. Məndən qabaq da yadına düş. Məndən sonra da yadına düş. Mən dəstək dilədiyim illəri də yadına düş. Burxan, çox fərqli insansınız doğrudan da. Deyilmir. Çox fərqlisiniz. Deyilmir. Yəni, səsinizlə fərqlisiniz, gözəlliyinizlə fərqlisiniz. Bax, onu sevmişsiniz, onu dənə-dənə vurğuluyuram. Xarasiyyətinizlə çox fərqlisiniz. Yəni, insan, hər bir insan, mənə gəlir ki, hər kəs razı ola bilər ki, gecələr özünə qapanır. İnsanlar var ki, gecə gözünü bağlayır, yatır, heç bir şey düşünmür. Belə insanlar da var. Amma siz dediyiniz kimi, əsl insanlar gecələr düşünür. Nəyi düz etmişəm, nəyi səhv etmişəm. Hər, yox, siz düşünmürəm. Düşünmürsünüz. Yox, nədir, heç vaxt elədiklərimi analiz eləməmişəm. Ancaq elə gecələr olub ki, demişim, ay Allah, səhər gözümü açmıyor, yorulmuşum. Narahat olursunuz çox. Yox, qızım, yox. Dərddən, əzabdan, itkilərdən, o deyirsiniz, çamurlardan, düzdürdüm o sözü. Düzdürsünüz. Yorulurdum. Yorulurdum, bəlkə günün axırıydı deyə yorulurdum. Öncə səhər dururdum yenə də, həmən ki, Florayı. Florxan, gecələri döyüş. Sevirsiniz, yoxsa gecələrdən qorxursunuz? Yox. Mən qorxa-qorxa, mən bu çox sevdiyim sözdür, qorxa-qorxa-qorxudan çıxmışam. Ən önəmlisidir ki, mən ölüm ayağından qorxmuram. Qorxmuram. Bircə faciəli ölüm olmasın. Bircə o gündə eşidirsən, haradasa nəsə çırpılır, nəsə o olmasın. Ancaq və demirəm ki, hə, evlatlarım da yanımda olsun. Elə şəkilləri bəsdir mənə. Əgər yanımda olmasalar, heç əslində mən istəməzdim ki, onlar mənim anımı görsünlər. Sağollaşama anımı görsünlər. Çünki hər adamın huşu başında olmur. Ölümü tez-tez düşünürsünüz? Yox, ölümü düşünmürəm. Ancaq bütün varlığımla o günə hazırlaşıram. Evlatlarımı düşünəndə, həyatımı düşünəndə, abrımı düşünəndə, dediyim sözün məhsuliyyətini hiss edəndə mən o anımı düşünürəm. Torxan, ümumiyyətlə, tək bir sözlə özünüzü xoşbəxt sayırsınız. Mən bilmirəm o nədir, qızım. Onun həmişə də demişəm, həmişə də deyirəm. Mən onun o xoşbəxtliyin varlığından xəbərim yoxdur. Bəlkə də sizi üzə biləcək bir sualdır, amma istəyərdik verək. Buyurun, buyurun. Evlatlarınıza miras qoymuşuz. Evlatlarıma? Maddi miras. Təbii. Mənim özümün mirasım yoxdur. Mən hələ yoldaşımın, yəni qızımın arasının dövründə yığdım o qızımı, oğlumu, yaqutumu. Qoydum ortalığa. Demədim seçin, özüm seçdim, dedim ki, mənim yoxluğumda mən rahat gedim, adım hallanmasın. Mənə fərqi yoxdur, dilində mi, ürəyində mi fərqi yoxdur. O barədə mən çox arxeynəm. Yaqutumun, yəni belə, bəlkə də piş çıxan yəsi mənəm, məndən sonra yəsi oğlum, qızımdır. Çünki o həmişə yanımızda olub. Qızımın yəsi, yaradan qardaşı, indi həyatın hər halda səhmanlasa, qisməti gəlsə, mən onu görə bilsəm. Həyat yoldaşı olmasa da böyük bir faciə dönməm üçün. Mən realistim. Olubu deyirəm. Nə keçirtmişəmi deyirəm. Necə varam oyam.
görüşünüz də odur, əslində sən. Əslində Bora xanım Kərimova. Mənim ixtiyarım yoxdur, ayrı cürə danışam. Mən həmişə həqiqəti danışmışam. İndi də o qardaşımla nə çəkmək istəyirəm. Biz çox şadıq ki, Bora xanım, siz bugün gəldiniz bizim proqramımıza. Tam səmimi, çox rahat, öz həyatınızı çox rahat şəkildə bizə danışdınız. Bir insan kimi istəyirəm mən tanısınlar ki, hədən çamur yaxanlar bəzi şeyləri yadlarına salsın. Bora xanım, çox təşəkkür edirik sizə. Bəli, məhz böyük sənətkarlar, böyük insanlar özlərini çox sadə dildə ifadə etməyi bacarırlar. Bugünkü qəhrəmanımız Azərbaycanın xalq artisti, gözəl sənətkarımız Flora xanım Kərimova özünü çox sadə dildə ifadə etməyi bacardı. Mən sizə sonda təşəkkür etmək istəyirəm Camilla Gözəllik və Spa Mərkəzinə, stilist, vizajist Səbinə İmanovaya, telefon nömrəsi 012-564-1778 və Lə Butik geyim mağazasına Azadlıq Prospekti 96-da yerləşən telefon nömrəsi 055-496-40-44. Növbəti həftədə görüşənədək.